Vaxtınız xeyir. Amerika qan səsini nöfrəndə Bayrəm İskəndərovdur. Günün əsas xəbərləri. Rusiyada barıç zavodunda baş vermiş partlayışda 16 nəfərin öldüyü xəbər verilir. Aktyor Alec Baldwin film setində astığı atəşlə bir qadını öldürür. NATO müdafiə nazirləri yeni müdafiə planı üzrə razılığa gəlir. İndi isə daha ətraflı Rusiyanın Ryazan vilayətində Barasovadondakı partlayış nəticəsində baş vermiş yanğın səbəbi ilə ən azı 16 nəfər ölüb. Hadisə oktyabrın 22-sində səhər saatlarında baş verib. Yerli mətbuatın bölgə hüquq mühafizə və təcili yardım xidmətlərindəki mənbələrə istinadən verdiyi xəbərə görə, elastik sintetik liflər zavodunun Barat emanət xanasında partlayış oktyabrın 22-sində baş verib. Yerli hakimiyyət orqanlarının məlumatına görə, partlayış baş verdiyi də səxtdə 17 nəfər ölüb. Hadisə yerində xilasetdirlər və xilasetmə qrupları işləyir. Fövqəldə Hallar Nazirliyi partlayışa texnoloji prosesin pozulmasının səbəb ola biləcəyini bildirir. İstintaq komitəsi ölümcül partlayış və yanğınla bağlı istintaq başlattığını bildirir. Amerikalı aktyor Alek Boldvin New Mexico-da bir film setində islahdan asdığı atəş nəticəsində kinematoqraf ölüb. Rejissor isə yaralanıb. Hadisə Abşin Cənubqərb ştatında Boldvinin baş rolda oynadığı 19-cu əsrin qərbina aid Rast adlı serialın çəkilişi zamanı baş verib. Santa Fe bölgəsinin polis şerifi Halina Hatnich və Cole Souza-nın Alec Bolvin tərəfindən atıcı silahın atəş açması ilə vurulduğunu deyib. 42 yaşındakı Hatkins helikopterlə xəstəxanaya çatdırılsa da aldığı yaradan ölüb. 48 yaşındakı Souza isə təcili yardım və xəstəxanaya aparılıb və hazırda müalicə alır. Hadisə ilə bağlı heç bir ittiham irəli sürülməyib. Hazırda şahidlərinin dindirilməsi davam edir. Film istehsalçısının nümayəndəsinin Hollywood Reporta verdiyi məlumata görə Gəza boş qələ ilə dolu silahdan asılan yanlış atəklə əlaqədardır. Şerifin sözçüsü mətbuatə bildirib ki, rejissor ağır vəziyyətdədir. Halça Hollywood rejissorlarının sevdiyi Santa Fe yaxınlığındakı Bonanza Creek Ranch-də baş verib. NATO müdafiə nazirləri yeni müdafiə planı üzrə razılığa gəlib. Bu barədə baş katib Yan Stolonberg bildirib. Stolonbergə görə plan ittifaqın mürəkkəb və dəyişən şərtlərə daha tez reaksiya verməsinə imkan verəcək. Nazirlər bu gün ittifaqımızı böhran və qarşıdurmalara qorumaq üçün lazım olan yerdəvəldə və doğru zamanda 1 milyarddan çox əhəlimizi hər hansı bir təhlükədən qorumaq üçün lazımi qüvvələrə sahib olmağımızın təmin etmək üçün yeni əhatəli plan təsdiq ediblər, Dietlomberg mətbuat konfransında qeyd edib. Onun sözlərinə görə müttəfiqlər müdafiə üçün daha çox vəsait ayırmaq və qüvvələrin döyüş hazırlığını artırmaq barədə razılığa gəliblər. Nazirlər həmçinin Rusiya raket sistemlərindən artan təhlükəyə cavab vermə prosesini nəzərdən keçiriblər. Rusiyanın sabitliyi pozan davranışına rəssətdirməyəcəyik və yeni quru nüvə raketlərini Avropada yerləşdirmək fikrimiz yoxdur. Bu təhlükəyə cavab vermək üçün balanslaşdırılmış siyasi və hərbi tədbirlər paketi həyata keçiriləcək, - Stoltenberg bildirib. Bu paketə Alyansın hava və raket müdafiə sistemlərinin əhəmiyyətli inkişafı daxildir. 5-ci nəsil raket müəriclərinin tətbiqi, dəyişən şəraitə uyğunlaşdırılmış təlimlər, nüvə silahından qorunma və effektivliyini artırmaqla adi silah potensialının artırılmasına nəzərdə tutulur. Stoltenberg Qalliansla Rusiya arasındakı əlaqələrin soyuq müharibənin sonundan bəri ən aşağı səviyyədə olduğunu açıqlayıb. Rusiyada NATO arasında son vaxtlar gərginlik artıb. Bəzərətəsi Moskva Alyansın daimi nümayəndəliyinin 8 rus işçisini ölkədən çıxarmasına cavab olaraq NATOdakı daimi nümayəndəliyinin işini dayandıracağını açıqlayıb. İttifaq rusları casusluqda günahlandırmışdı. Kremlisə bu ittihamları raddedir. Stoltenberg Rusiyan Alyansı Moskvadakı ofisini bağlamaq qərarından təəssüfləndiyini bildirib. Onun sözlərinə görə NATO hələ də Rusiya ilə əlaqələri var, lakin bu insaid işini çətinləşdirir. Stoltenberg bu çətin vəziyyətin yalnız iki tərəf arasında danışıqların davam etdirilməsinin əhəmiyyətini vurğuladığını ifadə edərək, NATO-nun Rusiya ilə konstruktiv dialoq üçün səylərini davam etdirəcəyini əlavə edib. Nazirlər Əfqanistandakı vəziyyəti də müzakirə ediblər. NATO ölkələri birlikdə Əfqanistana girib və birlikdə oradan qüvələrini çıxarıb. Əldə olunan qazancları necə davam etdirəcəyimiz və Əfqanistanın daha bir terrorçu sığınacaq olmayacağına dair fikir mübadiləsi apardıq. Ayıq sayıq qalmağın lazım olduğuna razılaşdıq. Beynəlxalq terror təşkilatlarının Əfqanistanda yenidən birləşməcəyhətlərini izləyəcək deyə Stoltenberg bildirib. Onun sözlərinə görə ABŞ və bir sıra digər müttəfiqlər Əfqanistandan kənarda belə terror qruplarına zərbə endirməsinə imkan verən gücə sahibdir. Talibandan terrorla mübarizə, hərəkət azadlığının təmin edilməyə və insan hüquqlarına hörmətlə bağlı verdikləri sözlərə əməl etmələrini tələb edəcəyik deyə baş katib vurğulayıb. Dünyaya baxış proqramında izləyirsiniz. ABŞ-ın Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzi Moderna və Janssen-Janssen koronavirus peyvəndlərini vurduran milyonlarla insan üçün gücləndirici dozaları tövsiyə edib. Mərkəz gücləndirici dozanın mütləq şəkildə ilkin peyvəndə uyğun gəlməsinə ehtiyac olmadığını bildirir. Hökumət təşkilatının rəhbəri Roşervelinski Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzini Ərzaq və Dərman İdarəsi ilə Ən İsraya qoyaraq cümə axşamı Məsləhət Heyəti tərəfindən tövsiyələri qəbul edib. Qadıladakci Pfizer peyvəndinin gücləndirici dozası sentyabr ayında təsdiqlənmişdi. Xəstəliklərə nəzarət və qarşısını alınması mərkəzinin komitəsi 18 və daha yuxarı yaşda olan, eləcə də 2 ay və ya daha çox əvvəl birdəfəlik Janssen-Janssen peyvəndi ilə vaksinlənmiş insanların gücləndirici dozasını vurdura biləcəyini deyir. 2 dozalı Pfizer və ya Moderna peyvəndi ilə vaksinlənən 65 və daha yuxarı yaşda olanların ikinci dozun 6 ay və ya daha çox müddətdə gücləndirici doza tətbiq etməyi tövsiyə olunur. Xəstəçilərə nəzarət və qarşısını alınması mərkəzinin uzunmüddətli tibbi müəssisələrində 18 yaşdan yuxarı olanlar üçün əvvəlcədən mövcud olan sağlamlıq problemləri olan və yüksək risk qrupuna aid edilən və ya onlarla işləyənlər üçün gücləndirici dozanı tövsiyə edib. Milli Şura sədri professor Cəmil Həsənli Amerika ansiasına müsahibəsində Pandora sənədləri haqqında danışıb. Cəmil Həsənli Milli Şuranın adından Böyük Britaniyanın milli cinayət tərtibatlığına müraciət etdiklərini, İlham Əliyev ailəsinə məxsus London mülklərinin şübhəli maliyyə mənbələrinin araşdırılacağını bildirdi. Əgər nəsa günəvəl Britaniya Milli Cinayət Agentliyinə ə, London mülklərinin şübhəli maliyyə mənbələrinin araşdırılması üçün müraciət etmişsiniz. Bu barədə məlumat verə bilərsinizmi? Həmçinin bu cür halların qarşısının alınması üçün beynəlxalq təşkilatlar, milli hökumətlər hansı addımlar atmalıdır? Əlbəttə, oh, təşəkkür edirəm. Bu oh, biz deməli yalnız Britaniya Milli Kriminal Agentliyinə deyil, eyni zamanda Azərbaycan Baş Prokurorluğuna da müraciət etmişik. Xarici əfbəsinin sədri Əli Kərimli ilə birlikdə. Əlbəttə, ilk növbədə milli qanunvericilik çərçivəsində bu məsələ araşdırılmalıdır və Baş Prokurorluğun borcudur ki, bu böyük maliyyə cinayəti haqqında ə araşdırmaya başlasın, cinayət işi ə, açılsın, çünki bunlar hamısı məxfi şəkildə həyata keçirilib. Bunlar hamısı Azərbaycan xalqının həyatından, dolanışığından, rifahından, Azərbaycan uşaqlarının ümldə ehtiyaclarından oğurlanmış vəsaitlərdir və ən kiçik məsələn 1000 manatlıq, 1200 manatlıq bir ə, ə, məhbus ailələrinə kənardan bir vəsait köçürüləndə onu həmin məhkus ailələrinə çatdırılan bir müxalifətçi əgər bunun üstündə çirklipulların yığılmasında ittiham edilirsə buna görə 3 il həbs cəzası və ya xoddakı 13 il həbs cəzası alırsa Bu qədər böyük vəsaitin ölkədən çıxarılması niyə araşdırılmamalıdır və milli qanunvericiliyin, baş prokurorluğun, Daxili İşlər Nazirliyinin gedib o icra başçıların korrupsiya üzər üstündə tutan Dövlət Təhlükəsizlik Xidmətinin borcudur ki, e, deməli belə böyük maliyyə cinayətlərinin ölkədən oğurlanmış vəsaitlərinin araşdırılması ilə bağlı əməliyyatdımlar atsın və həm də burada bir mühüm diqqəti çəkən məqamlar var. Həmin məqam da ondan ibarətdir ki, bu vəsaitlər ə, Azərbaycan torpaqları işğal altında olanda oğurlanıbdır. Çünki bu 2006, 2016, 18, 19-cu illəri əhatə edən bir maliyyə çıdırılmasından söhbət gedir. Həmin illərdə bilirsiniz ki, Azərbaycan torpaqları hələ işğal altında idi. Və həmin dövrdə ölkədən pul oğurlamaq, ölkənin müdafiə qabiliyyətindən pul oğurlamaq demək idi. Və oğurlanan pullar çərçivəsində müdafiənin hazırlığı və digər güc strukturlarının da büdcə vəsaitləri var və əgər bu meyarla müharibə dövrünün tələbləri, qaydaları ilə bu məsələyə yanaşılsa, bu vətənə xəyanət eee, hadişəsidir, əməlidir. E, ona görə də bu məsələ milli qanunvericilik tərəfindən, milli hüquq mühafizə orqanları tərəfindən araşdırılmalıdır. Amma bu hadisə bilavasitə Londonda baş verdiyi üçün, Britaniyada baş verdiyi üçün və həmin hadisə Britaniyanın təhlükəsizliyi üçün də ə ciddi bir problem olduğu üçün biz həmin faktların araşdırılması ilə bağlı Britaniya Milli Cinayət Agentliyinə də müraciət etmişik və məlum olduğu kimi bundan təxminən 23 ay əvvəl Elə hakim ailənın digər bir üzvü İlham Əliyevin həmsə qızı İzzət Cavadova nümayəndəti ilə bağlı həmin agentlik araşdırma aparmışdı və 14 milyon oğurluq pul, deməli onlar müsadirə etmişdilər. 2 ilə yaxın bu araşdırma davam etmişdi və Mən deyə bilmərəm, həmin araşdırılma müddətində İlham Əliyevin və ya xanay ailənin bundan xəbəri olmayıb. Sadəcə olaraq onun qabağını ala bilmədilər. Onlar buna çox çətkü göstərdilər. 2 ildən yaxın o araşdırmanı gizli saxlaya bildilər. Amma son anda mətbuat öz işini gördü və onun açıqlanması ilə nail oldu. Və bu da ötə, təxminən ona bənzər bir şey idi. Sadəcə olaraq fərqi cəhət odur ki, o sələ ilə bağlı Azərbaycan tərəfindən hər hansı bir müraciət olmadığı üçün orada e, vəsaitlərin hardası 35 faizə yaxını e, Britaniya büdcəsinin xeyrinə müsadirə edildi. Burda isə Azər Milli Şura Azərbaycanın adından bu agentliyə müraciət edibdir. Və burada araşdırma işlərinin aparılması, araşdırma müddətində həmin mülklərin üzərinə həbs qoyulması, o mülklərin alınmasına sərf edilən vəsaitlərin şəffaflığı yoxlanana qədər o şübhəli məqamlar varsa onlar müəyyənləşdirilənə qədər e, deməli bunların üzərinə həbs qoyulmalıdır. Sonrakı mərhələdə isə e, o aşkarlanmış məlumatlara və sənədlərə uyğun hərəkət edə bilərlər. Müsahibənin tam versiyasını Amerikanın 8.web saytımızdan izləyə bilərsiniz. Bu həftə dünyaya baxışda sizə çatdıracağlarımız bu qədər. Amerikanın səsinin növləndən mən Bayram İskəndərov sizinə sağlaşıram. Hələlik.